Salam, Maxim Bay, mən mobilni oyun yaratış kursunda okuyman. Mazır sərə, həmmə yaqlağan nərsəmdən bir oyun yaratıb bərəmən. Hazır məsələ, şuna oynaq göstəmə. İnə, hazır mən bu oyunu sərə çüntürüb ötəmən. Mən birə Şari Games deyən oyunun adını qoydum. Bu oyunda, məgər ölsə Şari Toska deyib ölədi. Əgər dəfədə zor nəticə ötsə, nə, yenə şunu rekord qoyub para verəsiz. Kəsə, mən yenə ümbərə domik dəbayt etdim. Az göstəmə. İnə, bu restart. İm bu nərsə şu restart. Restartını basqanda oyun povtor başlanadı. Domik əsə minusun əkkələdi abratını. Kəsə mən buna bən almazlarına yeni büridon funksiya bərdim, kəsə uruladın. Urulğanda saçıraq kitişi üçün funksiyanı bərdim. Kəsə qaçan siz urulsaz, nəticələrini göstədən nərsəmiz ötdüm özüm. Kəsə bu oyunun nəsi, gərək nəsəsi, Köp almaz yığır pointsla. Pointsin puandan kənsən, en axırında başdı, mən birə gəlmə 15 gün buldu. Mən birə gəlimdə şunu oyunla yasasını örgəndim. Mən birə gəməsim nəldim, bunu oyunla yaşab bilməsədim. Birə gəldimdən örgən gittim. Mələ bunu oyunlanam yasa, buna zor oyunlanam yasasa, maqsət atıq qoydum. Bu yasağa oynam, mən birə birinci gəlimdə şuna yaqla uçut ətik qoyvədim. Hazır mən şunu sizə göstərmə.